Azərbaycanda maskaya görə cərimələr yenidən artırılıb. Xəbərimizə keçməzdən öncə kanalımıza abunə olmağı, videolarımızı bəyənib paylaşaraq bizə dəstək olmağı unutmayın. İndi isə keçək xəbərimizə. Milli Məclisin plenar iclasında İnzibati Xətalar Məcəlləsinə dəyişiklik layihəsi müzakirəyə çıxarılacaq. No Comment istinadan xəbər veririk ki, dəyişikliklər epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı cərimələr artırılır. Belə ki, dəyişikliklər epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmasına görə fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 300 manat, hüquqi şəxslər isə 600 manat məbləğində cərimə ediləcək. Statın sonu.